Evde ürəyim sıxılırdı, başımı götürdüm, elə bilə biraz kırrandım. Bakıda polis koronavirusa yoluxmuş ev şəraitində müalicə alan Simran Əliyevi saxlayıb. O, təcrid qaydalarını pozaraq yaşadığı ünvanı tərk edib. Daxili İşlər Nazirliyi son məlumatında 51 aktiv COVID-19 xəstəsinin qaydaları pozaraq sərbəst hərəkət elədiyini deyib. Bakı sakini Vüsalə Səmədovanın yoldaşı da koronavirusa yoluxubmuş. Ancaq o, xəstəliyin başqalarına keçməməsi üçün maksimum diqqətli olduğunu deyir. Aha, biz onu elə bir elədik ki, evdən çölə çıxartmadı. Evin içində sağaldı da Allah'a şükür. O təhlükəni də yola verdik, getdi, ağır vəziyyətdə keçirdi. Amma çox şükür, sağaldı. Demək olar ki, yaxşıdır. Yəni, biz ona rayət eləməsəydik, evdə mən uşaqlarımla bərabər. Qohumlarımızı belə ev almadıq, yəni o vəziyyətdə ki, heç kim gəlib getməsin, kimsə də yoluxmasın. Ona rayət eləməsəydik, bizim qohumlar hər kəs tutardı. Yəni biz bir dənə bizdən keçdi, getdi, çox şükür. O rayət eləmək mütləqdir. Bakıda rəyini öyrəndiyimiz sakinlər də xəstə insanların küçələrə çıxaraq başqalarını yoluxdurmaq riski yaratmasına pis baxırlar. Çölə çıxmamalıdırlar, yəni hamını xəstələndirməli deyirlər də. Yəni bu dövlətin qoyduğu qayda qanuna, yəni dünyada olan virusa qarşı hamı diqqətli olmalıdır. Onlar da yəni ki xəstə evdə olmalıdır, yəni ki həkim nəzarətində olmalıdır, yəqin ki bu 100%. Bunu da yəni hər dəfə deyirlər ki xəstələr evdə qalmalıdır, yoluxdurmasın kimlər isə. Əlbəttə ki eləməməlidirlər də. Hamı başqasını da fikirləşmək lazımdır. Əgər xəstədirsə müalicə almalıdır, ev şəraitində qalmalıdır və yaxud həkimə müraciət eləməlidir, maskadan istifadə eləməlidir. Həkim nəzarəti olmalıdır da, bu kimlər ki, saat indi sağalıb evə gəlirsə, o indi sahə rəisi də polisi onları nəzarət eləməlidir ki, bu məsəl üçün adresdə, bu ünvanda bizim bu xəstəmiz var, gedib orada 10 gün, 15 gün yatıb. Onu nəzarət eləməlidir, hansısa bir insanlar da, polisi olsun ya həkimi olsun ki, bu bayra çıxanda onu Bu maddədə 139-1. Vəkil Vamiq Şükürov deyir ki, koronavirusa yoluxmuş xəstənin təcrid qaydalarını pozması başqa insanları yoluxdurmasına və ya yoluxdurma kimi real təhlükənin yaranmasına səbəb olur. Buna görə də həmin şəxsa qarşı Cinayət Məcəlləsinin epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və ya karantin rejiminin pozulması maddəsi ilə cinayət işi başladılmalıdır. Və bu maddədə şəxsə 2500 manatdan 3000 manata qədər cərimə və ya 3 ilə qədər azadlığın məhdudlaşdırılması və yaxud da 3 ilə qədər azadlıqdan məhrum etmə cəzası verilir. Əgər bu cinayət nəticəsində hər hansısa bir şəxs ölərsə, yəni koronavirus xəstəliyinə yoluxarsa, eyni zamanda daha ağır nəticələrə səbəb olarsa, 3 ildən 5 ilə qədər, yəni daha ağır cəza verilir və burada artıq azadlığın məhdudlaşdırılması və cərimə kimi yüngül cəzalar deyil, sırf azadlıqdan məhrum etmə cəzası verilir. Vamiq Şükürov qanundakı boşluğa da diqqət çəkir, deyir, bəzi hallar nəzərə alınmayıb, hüquqşünas bu halda 102-yə müraciət eləməyə məsləhət görür. Qoca şəxslər üçün, ahıl şəxslər üçün nəzərdə tutulub ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin yerli şöbələri sosial xidmətlər həyata keçirirlər və bu sosial xidmətlərə də bu ahıl şəxslərin müəyyən ehtiyacların ödənilməsi üçün xidmətlər daxildir. Amma ümumilikdə sağlam şəxslərin, yəni konkret xüsusi təminat altına alınmış kateqoriyaya malik olmayan şəxslər üçün belə xidmətlər birbaşa nəzərdə tutulmamışdır. Yəni sırf tək olan, heç kimdən belə deyək, heç kimi olmayan, qohumları uzaqda olan adamlar var ki, yəni bu şəxslər bu xidmətlərdən birbaşa dövlət vasitəsilə yararlana bilmirlər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev Azadlıq Radiosuna bildirir ki, son statistikaya görə təcrid qaydalarını pozaraq müalicə aldığı ünvanları tərk edənlərin çoxu Bakı şəhərindədir. Deyir ki, belə şəxslər aşkarlananda araşdırma aparılır və qanunvericilikdə nəzərdə tutulan tədbirlər görülür. İlk növbədə onlar müalicə aldıqları məkana qaytarılır. Üzərlərinə nəzarət qoyulur və eləcə də barəsində həmin qanunverici uyğun tədbirlər görülür. Koronavirus xəstələri müalicə üzrə o müalicənin harada həkim nəzarəti altında davam etdirilməsi və ciddi qaydada özləri və ailə üzvləri diqqətli və məsuliyyətli yanaşmalıdırlar ki, bu hallar cəmiyyətə sirayət eləməsin. Azərbaycanda rəsmi məlumata görə son vaxtlar gündəlik koronavirusa yoluxma sayı 3000-dən yuxarıdır.
Buna görə ölkədə metropolitenin fəaliyyəti dayandırılıb, digər ictimai nəqliyyat vasitələri həftə sonları işləmir, dövlət müəssisələrində çalışanların sayı 30%-ə qədər məhdudlaşdırılıb.